Təhsil Nazirliyinin Grand müsabiqəsinin qalibi olan Şəki şəhər 11 saylı orta məktəbin uşaq birliyinin rəhbəri Arzu Əzizovanın Dastana dönən qəhrəmanlar layihəsinin açılış mərasimi keçirilib. Tədbirdə məktəbin şagird və müəllim heyəti ilə yanaşı təhsil işçiləri, ictimaiyyət nümayəndələri, şəhid anaları, qazilər və valideynlər iştirak ediblər. Məlumat verilib ki, 6 ay ərzində fəaliyyətini davam etdirəcək layihə 5 mərhələdən ibarətdir. Bu müddət ərzində layihə iştirakçıları şəhidlərimizin qəhrəmanlıqları ilə bağlı hekayələr təqdim edəcəklər. Layihəyə dastana dönən qəhrəmanlarımızı tanıtmaq eyni zamanda gənc yazarları üzə çıxarmaq baxımından böyük əhəmiyyət daşıyır. Tədbirin sonunda məktəblilər ədəbi-bədii kompozisiya ilə çıxış ediblər. Qrant müsabiqəsində əsas məqsəd şagirdlərin intellektual dünya görüşünün artırılması, sosiallaşması, Azərbaycan Respublikasının tarixi, coğrafiyası, ümumiyyətlə təhsil sahəsində mütərəqqi layihələrin, ideyaların dəstəklənməsi, məktəblərdə tədrisin keyfiyyətinin artırılması istiqamətində yaradıcı müəllimlərə, innovativ məktəblərə dəstək olmaqdır. Kimi layihə çərçivəsində müxtəlif təqdimatlar keçiriləcək. Təqdimatların nəticəsində bizə nağıllar təqdim olunacaq, kiçik hekayələr təqdim olunacaq və bizim ekspertlər tərəfindən həmin nağıllar seçiləcək, ən yaxşı 5 nağıl götürüləcək, bunlardan 3-ü səhnələşdiriləcək, 5-i isə 3 dildə Azərbaycan, Rus və İngilis dillərinə çap olunaraq kitabxanaya gətiriləcək.